Hörmətli ev satıram kanal izləyiciləri, bugün sizə Qəbələdə çox münasib qiymətə satışa çıxan bir evlə tanış edəcəm. Evin kənarı hasarlıdır, 3 sotda yerləşir, gözəl dağ mənzərələrinin əhatəsində, mərkəzdən 2 kilometr təxminən aralı məsafədə yerləşir. Asfalt örtüyü vurulub. Ev 3 sotda yerləşir. Gördüyünüz bu ev cəmi 27 min manata təklif olunur. Bura Qəbələnin Pastar Dağdibi məhəlləsi adlanır. Dağətəyi yerində yerləşir Qəbələnin və burada əhatəsində gördüyünüz bütün evlər günlük kirayəyə verilir. Əksəriyyəti böyük villalardır. Ev bütün kommunal xətlərlə təchiz olunub, qaz, su, işıq aktiv vəziyyətdədir. Qeyd etmək istəyirəm ki, torpağın və evin ayrıca kupçası vardır. Sizə indi evin içəri tərəfindən də tanış edeyim. Bura giriş hissəsi. Bura mətbəx. Və mətbəxdən bu otağa giriş də var. Qeyd edim ki, mənzilimiz bir otaqlıdır. Plastik qapı pəncərədən təchiz olunub. Və belə sanitar boşluğu vardır. Təmir yekunlaşmaq üzrədir. Bu evlə maraqlananlar aşağıdakı telefon nömrəsi ilə əlaqə saxlaya bilərlər. Cəmi 27 min manata 3 sotda yerləşir.